Rusya'da yaşayan Ekstrasens Ziraettin Rızaev, müsahibesinde Tovuz polisi yandırılarak katle getirilen 10 yaşlı Nermin Guliyeva'nın katilini tapmak için ondan kömek istediklerini iddia edip, bununla bağlı Daxili İşler Nazirliğinin Mətbuat Xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov son haber azan bildirib ki, cinayetkarı tapmak için polis Ziraəddindən niyə kömək istəməlidir ki? Polislər baş verən hər hansı bir cinayətin açılması üçün əməliyyat axtarış tədbirləri həyata keçirir. Həmin əməliyyat axtarış tədbirləri nəticəsində də bu cinayətin üstü açıldı. Cinayəti törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Hazırda istintaq davam edir. Ziraəddin yəqin bu dediklərini yuxuda görüb.